Azərbaycan Dövlət İqtisad Universitetində məzun günü keçirilib. Özünə məxsus təhsil ənənələri ilə seçilən universitetin möhtəşəm məzun günü bir çox yeniliklərlə yadda qalıb. İnter Arena stadionunda keçirilən təntənəli mərasim dövlət himninin səsləndirilməsi ilə başlayıb. Məzunlara təbrik edən universitetin rektoru professor Ədalət Muradov bu günü hesabatanı adlandırıb. O, universitetin məzunlara qazandırdığı bilik və dəyərlərin onlar üçün uğura aparan yol göstəricisi olduğunu bildirib. 25 il öncə təhsil aldığı məktəbin önəmli gününə dəvət alan Hesablama Palatasının sədri Vüqar Gülməmmədov gəncləri məzun olma münasibətilə təbrik edib. O, universitetin son dövrdəki uğurlarını, beynəlxalq reytinglərdə yer almasını və dünyanın nüfuzlu universitetləri ilə əməkdaşlığını qürurla izlədiyini bildirib. Universitetin ənənəsinə uyğun olaraq ən yüksək bal topladığına görə adı universitetin fəxri daşına həkk edilən Beynəlxalq İqtisadiyyat Məktəbinin məzunu Səbinə Nəcəfzadə UNEK'in tələbəsi olmağının üstünlüklərindən danışıb. O, universitetin bayrağını 3-cü kurs üzrə ən yüksək nəticə göstərən tələbəyə təhvil verərək 3468 məzun adından təntənəli and içib. Universitetin himninin sədaları altında dekanlar fakültə üzrə ən yüksək bal toplayan məzunları təltif edib, sonra ənənəvi papaq atma mərasimi keçirilib. Məzun günü konsert proqramı ilə davam edib. Nailə İbrahimqızı, Orxan Elxanlı, Səs TV. İşte